Elman Rəfiyev ona verilən fəxri addan nə üçün imtina etdi? Əməkdar mədəniyyət işçisi verdilər. Mən etiraz edirəm ki, mən mədəniyyət işçisi deyiləm. Aktyora sənəti qarşılığında 10 min manat təklif edən iş adamı kim olub? 10 min maaş verirəm, amma sənət ad. Əməkdar artist kimləri tənqid etdi? Sözüm var, bu axşam saat 21-də APA TV-nin efirində.